Qalağayın kənd cəmaatının, övladlarının təhsil aldığı, təhsil ocağı, məktəb Bababıdır. Bababıdaxına. Burada uşaqlar dərs keçir. Çiğ kərpicdən tikiblər bunu. Uçma təhlükəsi var bunun. Hər an uçub tökülə bilər bu, hər an. Hər an. Bababıdaxa, göz qabağından. Mən keçəcəm indi, arxasından fırlanacam, gələcəm baba qabağa. Hamısı göz qabağındadır. Bu məktəbin pəncərələri, bir dənə şüşə yox. Bu məktəbin divarı özdə aşağı tərəfdən. Uçub, tökülüb, qəzalı vəziyyətdədir məktəb. Baba, baba, daha budur bizim Qalağan məktəbi. Burada bəqquş satırlar. Nədirsə indi bu məktəbin nə idi bilmirəm. Keçək qabağına. Məktəbimiz bir növ zoopark kimidir. O atı görürsən, keçən dəvə çəkmişdim, qoyun var idi. Bu səhərdə at var. Bax, bu məktəbin yanğından mühafizə üçün mühafizə lövhəsidir bu. Yanğından mühafizə lövhəsi. Bir dənə lapatka yoxdur, link yoxdur, nə bilim, o pıs-pıs deyirlər, adı bir cür nə olur, ondan yoxdur o köpük fısqırdan. O daxına, bu məktəbin yanğından mühafizə lövhəsidir. Bu bizim məktəbimiz. Həmən o fırlandığım məktəbin. O daxına. Qapılarının bir dənəsinin şüşəsi yox, hamısı açıq. Göz qabağındadır hamısı. Göz qabağındadır. Babdaxa, bu da taxtalar elə bir söküblər kimsə, uçub tökülüb yerinə DSP vurublar, kağız kimi. Spirtov, fanerkadı mı, DSP-di mi? Bu pəncərə yoxdur orada, görsən. Altı açıq, üstü açıq. Qapısının kilidi yox. Baba, bu daha iplə bağlayırlar. Pəncərə yox. Axşamacan, əqrəb, ilan, hamısı doluşur məktəbin içinə. Bu da Allah rəhmət eləsin cəmi ölənləri, rəhmətli Əli Qurbanovun heykəli. O, bu da xəyəm. O, bu da uçub, böyrü, başı tökülüb hamısı. O, bu da xəyəm, məktəbimiz. Qalağan kənd məktəbi. Bir növrəl özü. O, qapı açıqdır. Taxta vurublar, kilid yerində yoxdur. Pəncərə yox, göz qabağındadır hamısı. Məktəbin üstü həmçinin bərbad vəziyyətdir. Bu bizim hələ məktəbin iki mərtəbə olan gibi. Pəncərə yox, baba, bu daha pəncərə yox, burada görsən. Bir qapısına taxta vurublar yuxarı, bir qapısında yenə iki pipi ilə bağlayıblar. Nə yaxşı deyirəm, bu kəndin cəmaatı heyvanzat saxlayır, bunların həyətində kif olur, onu da ipindən istifadə edirlər. Deyib daha. O məktəbin zaburu dəmir şifirdən. Bu kimin atıdır bilmirəm. Bir dənə buranı alababat eləyiblər. O da niyə görə? Seçkidən seçkiyə burada məntəqədə qəbul məntəqəsidir. Seçkiyə görə balaca əl gəzdiriblər bunun üçün. Qalan hamısı bu məktəbin üstü. O məktəbin, bu məktəbin, bu məktəbin, həmçinin bu məktəbin. Səbirabər rayon, Qalaqan kənd Əli Qurbanov adına olan bir nömrəli orta məktəb şagirdlərinin valideynləridir. Dəfələrlə rayon icra hakiminə müraciət etməyimizə baxmayaraq, bizə qulaq asan yoxdur. Məktəb bərbad vəziyyətdədir. Şüşələri yox, işçilik sistemi yox, qışda odun yandırırlar siniflərdə. Tüstüdən uşaqlar öskürürlər, xəstələnirlər. Sözlə demək mümkün deyil. Özünüz görsəniz daha yaxşı olar. Biz nə edək, kimə deyək dərdimizi? Bu kənd rayona bitişik kənddir, ucqar kənd deyil.